Hani bu hekimler? Yoktu. Niye yoktu? Faaliyet göstermiş. İlkin ham koronavirüs oldu. Fazlalarda faaliyet göstermiş. Pandemiya ilə əlaqədar olaraq son zamanlarda həkimlər gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Lakin kanalımıza müraciət edən şikayətçi bildirir ki, Gədəbəy rayon mərkəzi xəstəxanasında həkimlər nəinki gücləndirilmiş iş rejimi, hətta vaxtı-vaxtında işə belə gəlmirlər. Bundan əlavə, xəstəxana çox antisanitar vəziyyətdədir. Ətraflı video sujeti izləyək. Gədəbəy rayon şöbəsində bir dənə həkim yox. Üçə işləyir. Xeyrdar xəstə var, bir dənə xəstə baxan yox. Deyir, balinsələrdə yer yox. Balinsələrin qapısının hamısı bir-bir bağlı. Həkim yox. Azərbaycanın prezidenti həkimlərə yaxud qalış deyirdi. Hani bu həkimlər? Yoxdur. Niyə yoxdur? Fəaliyyət göstərmir. İlkin hamısı koronavirus olur. Balinsələrdə fəaliyyət göstərmir. Kimə müraciət elək? Heç kim baxmır. Xahiş edirəm, bütün aidiyyət qurumlardan köməklik göstərin. Bir dənə yox, şükür, stomatoloq aç. Hamısı qapıların, otaqların bağlıdır. Heç bir səhiyyə nazirliyinin çağrı xidməti yox. Heç bir məlumat vermirlər, həkimlər də yox. Hamısı istirahət edir. Gəl qoyuran higiyenasını. Poliklinikada deyilir, xəstələr də yeri yox. Bir dənə də xəstə yox. Higiyenasını qoy çəkək, buranın bunu. Gəl o mərdivənlərin üstünü zəlim. Ölkənin prezidenti bütün həkimlərə ayaq tutarmış deyir. Fasiləsiz xidmətinə görə. Bax, budur bunların xidməti. Gecəlik qaydalarına baxın. Həftələrlə süpürülmür, təmizlənmir, lıq dizə çıxır.